Yazdığım məqalələrdə, hazırladığım reportajlarda, ayaq bastığım hər torpaqda xalqımın azadlıq səsini ucaldacam. Azərbaycanın milli qəhrəmanı, jurnalist Alı Mustafayev. Alı Mustafaoğlu Mustafayev 1952-ci il aprelin 14-də Qazax rayonunun Qazaxbəyli kəndində anadan olub. O, çevik, qorxmaz bir jurnalist idi. Tez-tez müharibənin qaynar nöqtələrində olur, reportajlar hazırlayırdı. 1991-ci il noyabrın 20-sində növbəti dəfə qaynar nöqtəyə yollanır. Onun uçduğu vertolyot düşmən terrorçuları tərəfindən vurulur. O, dövlət və hökumət adamları, xarici müşahidəçilərlə birlikdə həlak olur. Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilir. Bakıda 202 salı orta məktəb, küçələrdən biri onun adını daşıyır. Mustafa həm görkəmli jurnalist olub, həm də çox gözəl şair olubdur. Alı Mustafayevin vətənpərvərliyi gənc nəsilə nümunə göstərmək üçün ən gözəl vasitələrdən biridir. Alı Mustafayevin belə məşhur misraları var. Bu vətən böyükdür, bu xalq böyükdür, hələ oğulların varındır vətən. Alı da məhz həmin oğullardan biridir, yəni o vətənin oğullarından biridir, vətənpərvər oğullardan biridir və Azərbaycanın milli qəhrəmanı kimi onun xatirəsi bizim üçün əzizdir. Alı Mustafayev mənim gözümün önündə, mənim əlimin altında böyüyüb, nə mənada. O hələ orta məktəbdə oxuyarkən bizim Qazaxda Qalibiyyət var, rayon qəzetinə gəlib gedib, bir növ, necə deyərlər, ştatdan kənar əməkdaşlıq edib. Onu jurnalistiyə demək olar ki, bizim redaksiyanın əməkdaşları sövq elədi. Həqiqi mənada. O gəlib getdikcə, çox vaxt yazılarla, xırda şeirlərlə çıxış edirdi. O qədər marağı artdı ki, axır bir gün gəldi ki, mən orta məktəb qutarmışam. O vaxt jurnalistik fakültəsinə zəmanətlə qəbul edirdilər. Redaksiya zəmanət verməli idi ona. Biz də ona doğrudan böyük ruh yüksəliyimlə, belə böyük razılıqla özünə də uğur diləyib. Hətta biz onun imtihanlarını da izləyirdik ki, görə imtihan verə bildimi, qəbul edə bildimi. Bir gün də sevinə-sevinə gəldi ki, daha mən sizin davamçınız olacam. Və çox qəribədir ki, 5 il oxuyanda, deməli, hər kursun sonunda jurnalistlər mütləq təcrübə keçməli idi. 3 ay, 2 ay təcrübə keçirdilər. Hər dəfə bizim redaksiyaya gəlirdi, hər dəfə. 5 ildə deməli gəlib, əməlli başlı əməkdaş kimi biz ondan istifadə edirdik. Sonra da çox şükür ki, getdi məsələn, doğrudan da qutardı, getdi, yüksəldi, yaxşı işlərdə, filanlarda. Sonra da şairliyi də biraz
jurnalistliyinə kömək edirdi doğrudan da. Mən həmişə onu deyirdim ki, al, yadında saxlayırsa jurnalist olmaq istəyirsənsə, jurnalistə birinci gərək olan şey onun cəsarətidir. Jurnalist gərək cəsarətli olsun. Əlbəttə ondan sonra hadisələri düzgün qiymətləndirməyi, düzgün təhlil eləməyi. Bu jurnalist üçün ən böyük şey. Şairi də indi ki özü bilərdi, o getdi, o aləmə düşdü. Şairi getdikcə daha da parlaqlandı. Amma o vətən darda olanda, doğrudan da torpaqlarımız uğrunda qanlı döyüşlər gedəndə bu qazandığı peşənin hər ikisini yönəltdi cəbhəyə, vətənin azadlığına, torpaqlarımızın qorunmasına yönəltdi. Erməni faşist qruplarının Azərbaycana hücumu dövründə Dağlıq Qarabağdan, qaynar nöqtələrdən, eləcə də yüksək dövlət səviyyəli rəsmi görüşlərdən hazırladığı müsahibə və reportajlarla rəğbət qazanır. ...1989-1990-cı illərdə Moskva şəhərində Azərbaycan Respublikası Ali Məclisi tərəfindən parlament müxbiri olmuşdur. 1991-ci ilin yekununda göstərdiyi fəaliyyətə görə ilin ən yaxşı jurnalisti mükafatına layiq görülmüşdür. Gözəl jurnalist, istedadlı yazıcı və vətənpərvər bir insan. Onda o vətənpərvər hissi o qədər yüksək olmasaydı, o qədər jurnalistlərimiz vardı, o qədər mətbuatçılar, televiziyacılar vardı. Onlar, məsələ, bunda olan o his çox güclü deyən apardı onu. O yerdə öz elə bil məqsədi uğrunda mübarizəyə vətənə qurban verdi. Onun 60 yaşı tam olur. 39 yaşında Qarakənd ətrafında, bilirsiniz ki, vertolyot qazasında 23 nəfərlə birlikdə çox görkəmli adamların sırasında özü də görkəmli bir jurnalist, şair olmaqla həlak oldular. Əslində Azərbaycanın müstəqillik uğrunda mübarizədə həlak oldular. Elə Alı da, Alı kimi oğullar da bizim üçün ona görə əzizdir ki, onlar vətən üçün sipər idilər. Onlar vətən üçün qala idilər. Onlar vətən üçün nümunə idilər. Və bu gündə gənc nəslin vətənpərvərlik tərbiyəsində hesab edirik ki, Alı Mustafayev kimi İnsanların, ziyalıların, şair və jurnalistlərin xatirəsi yad edilməlidir və hesab edirik ki, vətən Alı Mustafayev kimi oğullarla qüdrətlidir. Alı Mustafayev Qarabağ müharibəsi başlayandan bu problemin həlli istiqamətində aparılan danışıqlar, o cümlədən hərbi əməliyyatların gedişi barədə televiziya reportajları hazırlayıb. Alı Mustafayevin həlak olduğu qəzadan 4 ay öncə Qarabağ ərazisində vertolyotda dövlət nümayəndələri ilə birlikdə çəkilişə gedərkən erməni terrorçuları tərəfindən atəşə tutulur və vertolyot vurulur. Qəzada salamat qalan Alı Mustafayev operatora göstəriş verərək hadisə yerindən reportaj hazırlayır. Hadisənin baş vermə səbəblərini çatdırdıqdan sonra müqavimətini itirərək yıxılır. Sonradan məlum olur ki, qəza zamanı Alı Mustafayevin aldığı zərbədən böyrəyi parçalanıb. Onun bu cür dözümlü və cəsarətli bir jurnalist olduğu bütün cəmiyyətə bəlli idi. Alı Mustafayev Azərbaycan mətbuatının qızıl fonduna düşən jurnalistlərdəndir. O sözünün qədrini bilən jurnalist idi. Alı Mustafayevin itkisi Azərbaycan mətbuatında ürək ağrısı ilə qarşılandı. Onun göstərdiyi cəsarət və şücaət hər bir jurnalist üçün örnəkdir. Qısa bir ömür yaşadı, ancaq qısa bir ömür yaşamağına baxmayaraq Azərbaycan xalqının həmişə qəlbində yaşayacaq bir zirviyə qalxdı. Ən yüksək zirvə olan şəhidlik zirvəsinə qalxdı. Azərbaycan xalqının milli qəhrəmanıdır. Alı Mustafayev həm dəyərli bir jurnalist, çox fəlsəfi fikirlərlə dolu, zəngin bir biliyə malik olan gözəl şairdir, gözəl bir el oğludur və bütün Azərbaycan xalqı, elə də Türk dünyası Alı Mustafayev kimi insanlarla həmişə fəxr eləyəcək və fəxr eləməyə də bizim mənəvi borcumuzdur ki, biz ondan fəxr eləyək. Alı Mustafayev çox dəyərli, çox qabiliyyətli bir jurnalistdir. Siz özünüz də jurnalistsiniz. Mən hamıya arz eləyərdim ki, həmişə Alı Mustafayev insanların həyat və yaradıcılığından
qidalansınlar, ondan örgənsinlər və bizim gənclərə bir tövsiyədir Al Mustafayev həyat. Al, köçsən, izin qalsa yaxşıdır. Yan vətən üçün közün qalsa yaxşıdır. Heç doymuyub, gözün qalsa yaxşıdır bu qoca dünyada, qoca dünyada. Hesab edirəm ki, alının gözü könlü bu dünyadan doymadı, bu dünyada qaldı. Elə dünyanın da gözü alıda qaldı, alı kimi oğullarda qaldı. Vətən var olsun, alı kimi oğullar var olsun. Alı Mustafayevin ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin 6 noyabr 1992-ci il tarixli 294 saylı fərmanı ilə Azərbaycan Respublikasının Milli Qəhrəmanı adı verilir.